Qəbələdə keçirilən 8-ci Beynəlxalq Musiqi Festivalının 3-cü günündə də yerli və xarici tamaşaçılar unudulmaz anlar yaşayıblar. Əvvəlcə Heydər Əliyev Kongres Mərkəzində kamera konserti olub. Festivalın bədii rəhbəri, xalq artisti Fərhad Bədəlbəyli və Azərbaycan Dövlət Filarmoniyasının direktoru, xalq artisti Murad Adgözəlzadə yerli və xarici bəstəkarların əsərlərini səsləndiriblər. Konsertdə festivalın bədii rəhbəri, Kiyev Virtuozları Orkestrinin musiqi rəhbəri, İsrailin Yerusəlim Simfonik Orkestrinin dirijoru, dünya şöhrətli violonçel ifaçısı Dmitri Yablonski və İsrailin Yerusəlim Simfonik Orkestrinin konsertmeisteri tanımış violin ifaçısı Jana Gandelman da iştirak edib. Bu musiqi festivalında həm Azərbaycan sənətkarlarının, bizim klassiklərimizin, Üzeyir Hacıbəyovun, Cəhət Əmirovun, Qara Qarayevin, digərlərinin əsərləri demək olar ki və müasir bəstəkarlarımızın əsərləri, ifaçılarımızın əsərləri nəinki demək təkcə şərq musiqisini, şərq yaradıcılığını əhatə edir. Eyni zamanda dünyanın hər yerindən gələn qonaqlarımız bu musiqiyə qalıb Azərbaycan haqqında, Azərbaycan insanı haqqında, Azərbaycan mədəniyyəti haqqında özlərində, öz ürəklərində, öz vətənlərinə aparacaq xeyirxahlıq sözləri demək cəmləşdirirlər, yığırlar və bunları bizimlə görüşlərində də ifadə edirlər. Əsasən klassik musiqi əsərlərinin səsləndirildiyi Qəbələ Beynəlxalq Musiqi Festivalında günün sonunda muğam axşamı baş tutub. Tamaşaçılara unudulmaz musiqi bayramı həyəcanı yaşadan konsertdə Heydər Əliyev Fondunun təşkil etdiyi 2-ci Respublika Televiziya Muğam Müsabiqəsinin qalibi xanəndə Güllü Muradovanın və 1-ci Respublika Televiziya Muğam Müsabiqəsinin diplomantı Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti xanəndə İlkin Əhmədovun çıxışları böyük marağa səbəb oldu. Bu festivalda, bu dəyərli festivalda artıq mənim üçüncü iştirakımdır və ildən ilə də bu festivalın möhtəşəmliyi artmaqdadır, genişlənməkdədir. O bir neçə il bundan öncə mənim gəlib iştirak elədiyim tamaşaçı kütləsi bugünkü kütlədən çox fərqlidir, bugün artıq daha çoxdur. 8-ci Qəbələ Festivalı bu ildə rəngarəng proqramı ilə tamaşaçılarımızın musiqi sevərləri sevindikməkdədir. Mən də çox sevinirəm ki, bir muğam ifaçısı olaraq bu illəri Qəbələ Festivalında yenə iştirak edirik öz muğam instrumental ansamblımızla birlikdə. Və qeyd etmək istərdim ki, hər il olduğu kimi bilirsiniz də dünyanın müxtəlif ölkələrindən ən parlaq, ən ünlü, ən dünya şöhrətli sənətkarlar bu festivala qatılırlar. Bu ildə bizim üçün çox bir önəmli bir bayramlardan biridir. 2000-ə dək tamaşaçının iştirakı ilə 2 saat davam edən konsert böyük marağa səbəb olub.